Səbəblərdən biri nəyə görə biz hələ də yanvarın içində də hələ də İlham Əliyev 31 dekabrda etdiyi çıxışı təhlil edirik. Ona görə ki, belə çıxışlar çox az olur və mən hətta kiçik bir araşdırma apardım siz danışarkən Əli bəy ki, ümumiyyətlə 2018-ci ildə İlham Əliyevin neçə müsahibəsi olub və bunun üçün mən bəlkə kimi prezident az saytına müraciət etdim və məlum oldu ki, bütün il ərzində 2018-ci il ərzində bu günədək prezident İlham Əliyevin yalnız 3 müsahibəsi olub. Hər halda prezident az saytına əsasən bu günlərdə, yəni yeni ildən biraz əvvəl Rusiya 24 telekanalına verilən müsahibədir, Rusiya mətbuat orqanına. Daha sonra mart ayında prezident seçkilərindən əvvəl Euronews telekanalına verilən müsahibədir, amma ayaqüstü müsahibədir və hətta şəkillərdən də görsənir ki, jurnalist öz mikrofonunu 1 metr uzadıb, təsəvvür edin ki, siz belə vəziyyətli mikrofonu nə qədər saxlaya bilərsiniz? Yəni bu deməkdir ki, at üstü çox kiçik bir müsahibə olubdur və yenə də eyni Rusiya 24 telekanalına. Və salam. Rusiya 24, Euronews və yenə də Rusiya 24. Bundan başqa İlham Əliyev üçün mətbuat orqanı yoxdur. Azərbaycanda mətbuat orqanı yoxdur. Azərbaycanda jurnalist yoxdur. Azərbaycanda sualların cavablandıracaq jurnalist yoxdur. Çox qəribə bir statistikadır.